Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahabetihi ecma'in. Rabbi işrah li sadri ve yessir li emri ve ahlul ukdeten min lisani yefkahu kavli emma ba'd. İmam Muhammed rahimahullah nöbeti baba Ehkamlar Hadisi Muharrar kitabından nöbeti baba geçir ve nöbeti babla ise Peygamber sallallahu aleyhi ve sellemin öz şəxsi təmizliyinə aid olan hədislərə toxunur və o babda Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem ağzını və bədənini təmizləməsi haqqında, xüsusilə də ağzını misvaklaması haqqında və yaxud ağzını təmiz saxlaması haqqında olan hədislərə toxunur. Və ən birinci hədis Peygamber sallallahu aleyhi ve sellemin öz həyat yoldaşı olan möminlərin anası olan Ayşə radiyallahu anhədən gəlir. Və Ayşə radiyallahu anhə hicrətin bəzi rəvayətlərdə 57-ci ilində və bəzi rəvayətlərdə isə 58-ci ilində vəfat edib. Və Abu Hurayra radiyallahu anhu ilə bir ildə vəfat edib. Sadəcə Abu Hurayra radiyallahu anhu ondan sonra vəfat edib. Və Ayşə radiyallahu anha vəsiyyət edir vəfat etməmişdən qabaq ki, mənim əlavə fayda olaraq mənim cənazə namazımı Abu Hurayra qıldırsın. Və Ayşə radiyallahu anha cənazə namazını da Abu Hurayra radiyallahu anhu qıldırıb. Və Ayşə radiyallahu anha buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə dediyini rivayet edir. Misvaklamaq, ağzı təmizləmək ağız üçün təravətdir, təmizlikdir və Allah Taala'dan dolan bir razılıqdır. Diqqət yetirsəz, qardaşlar, Allah Subhanahu wa Taala'nın hansısa bir əməllərdən razı qalması və müsəlmanın Allah Taala'nın razı qaldığı əməllərlə məşğul olması əməlin çətinliyi və asanlığı ilə əlaqədar deyil. Misvak vurmaq və yaxud ağzı təmizləmək nə qədər əziyyət apara bilər ki? Nə qədər insana çətinlik yarada bilər ki? Çox az. Və ona görə baxırsan, həmçin bu hədislərə və buna bənzər hədislərə diqqət yetirdikdə görərsən ki, Allah Subhanahu wa Taala'nın rəhmətindəndir ki, öz razılığını kiçik əməllərin üzərində qoyub. Bəzi razılıqlarını, Allah Taala'nın razı qalmasını öz qulundan kiçik əməllərin üzərində qoyub. Və həmçin o əməllərdən də biri nədir? İnsanın öz ağzını misvak, dişlərini misvaklaması və həmçin ağzının içini misvaklamasıdır. Və həmçinin də müsəlmana olan faydasıdır. Təkcə Allah Subhanahu wa Taala'nın razılığı yox və həmçinin də insanın öz təmizliyidir və həmçinin şəriət toxunub insanın öz təmizliyinə, daxili və xarici təmizliyinə. Təkcə daxili təmizliyi ilə, yəni təqvası ilə, Allahdan qorxması ilə yox, həmçinin xarici təmizliyinə də şəriət nəzər salıb, şəriət əmrlər və qadağalar qoyub. Və həmçinin də bu hədisin əksi barədir və onu fikirləşmək olar ki, onu bilmək lazımdır ki, həmçinin onun əksi də Allah Taala'nın qeyri razılığıdır. İnsanın özünü təmiz saxlaması. Məqəd insanın özünün ağzını, bədənini, cismini təmiz saxlaması Allah Taala'dan ona olan bir razılıqdırsa, Allah Taala'dan ona olan bir lütfdirsə və onun əksi də həmçinin. Baxmayaraq ki, həmin bir vaxtlarda insanın özünü təmiz saxlaması çətin idi. 14 əsr yarım bundan qabaq idi, qardaşlar. İndiki dövrdə hərdən insan özünü təmiz saxlamağı çətinləşir. O ki, qalmış həmin bir vaxt, həmin illər. Amma baxmayaraq ki, həmin bir vaxtlarda da İslam insanların bədənlərini, zahirlərini təmiz saxlamaqları onları əmrləmişdi. Və həmçinin də o təmizliyin qarşısında da və qarşılıq olaraqsa Allah Taala razılığını onlar üçün bildirmişdi. Və həmçinin növbəti hədisdə isə Əbu Hüreyrə radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin belə dediyinə vaat eləyir. Və Allah Resulü buyurur ki, əgər ümmətim üçün bir məşəqqət və çətinlik olmasaydı, onlara hər bir namazlarında misvak vurmağı onlara əmr eləyərdim. İmam Müslim və İmam Buxarı rəhimə, İmam Buxarı və İmam Müslim rəhimə həsrəvat eləyiblər. Və diqqət yetirsəz, qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellemin öz ümməti üçün bu əmri etməyində səbəb nə oldu? Ümmətin çətinliyə düşməsi oldu. Əgər ümmətin çətinliyə düşməsi olsaydı, Peyğəmbər sallallahu aleyhi ve sellem bunu əmr eləyəcəkdi. Məgər misvak vurmaq nə qədər çətindir ki? Ümumiyyətli insanın ağzını təmiz saxlaması, misvak vurmaq və yaxud hansısa bir təmizlik eləmək nə qədər çətindir ki, qardaşlar? Yəni, bu, vallahi, həqiqətən qəribədir. O, bəzi adamlara ki, bəzi deyənlərə ki, İslam dini çətinləşdirir, bəzi deyənlərə ki, İslam dini ədalətsizlikdir və s. və s. və s. və s. Bunu deyən nə qədər, vallahi, bilmirsən onlara nə deyəsən. Elə insanlar, yəni, məgər görmürlər bunu ki, hətta Peyğəmbər sallallahu əleyhi və səlləm bu şeyi çətinlikdən gördü və ümmətinə bildirmədi. Və həmçinin
Hüzeyfə radiyallahu anhu hicrətin 37-ci ilə, 36-ın üzr istəyirəm, hicrətin 36-cı ilə vəfat etmişdi. Və Hüzeyfə radiyallahu anhu bilirsiniz, Peyğəmbər s.ə.v. sirlərini saxlayan idi, xüsusilə də münafiqlərlə bağlılar. Və sahabilər deyərlər ki, əgər Hüzeyfə radiyallahu anhu, Hüzeyfə ibn Yəmən radiyallahu anhu, əgər kiməsə cənazə namazı qılsaydı, biz ona cənazə namazı qılardıq. Və o kiminsə cənazə namazını tərk etsəydi, və biz onun cənazə namazını qılmazdıq və bilərdik ki, o münafiqlərdəndir. Və Hüzeyfə radiyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem'den rivayet edilir ve buyurur ki Allah Resulü geceler kalkanda, geceler namaza kalkanda namazdan qabaq yani namaz kılmamışdan qabaq da dişlerini misvaklayardı. Dəst namazdan qabaq. Ağzına misvak vurardı. Ve burada qardaşlar bir faydaya toxunmaq istəyirəm. O fayda ondan ibarətdir ki İmam Nəsai rahimehullah bir hədis rivayet edir ve Peygamber sallallahu aleyhi ve sellem'in sözünü bu rivayet edir. Və Allah Resulü Muhammed s.a.v. buyurur ki, Allah Resulü'ndən buyurur, Hüzeyfə radiyallahu anhunun sözünü gətirir. Və Hüzeyfə radiyallahu anhu deyirdi ki, biz gecə namazına qalxanda, biz gecə namazına qalxanda əmr olunardıq ki, biz misvaklanıq. Və diqqət yetirsəz bu hədistə əmr olunmaq sözünə. Keçən dərslərdə də xatırlatdığımız kimi, qardaşlar, əgər o hədis ki, əgər o söz ki, başqa sünnəyə, başqa hədislərə müxalif isə hədis götürülmür. Və biz Peyğəmbər sallallahu əleyhi və səlləm sözünü eşitdik, az öncə eşitdik. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər ümmətimə çətinlik olmasaydı onu əmr edərdim. Və az öncə eşitdiyimiz hədisdə Hüzeyfə rəziyallahu anhu-dan sözünü rivayet edirlər və deyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bizə əmr eləyərdi. Yəni əmr olunardıq gecə namazına qalxanda misvak vurmağa. Və mühəddislər və bu dini qoruyanlar Peygamber sallallahu aleyhi ve sellem sözünü koruyanlar ve hemen hadiste derler ki hadis o yere kadar sahihdir ki emir sözüne kadar. Çünkü emir sözünün olması başka sünnet olan kelamlara muhalif olduğuna göre hemen söz götürülmür. Çünkü bilirsiniz kardeşler Allah'ın dinine artıranlar, Allah'ın dinini Allah'ın dinine zarar vermek isteyenler Peygamber sallallahu aleyhi ve sellem terk edemeyibler. Çünkü artık Allah Resulü vefat etmişti artık. Allah Resulü vefat edəndən sonra artık onun adından yalanla aşmaq rahatlaşdı. Ve Allah'ın dininə müxalif olmaq istəyənlər Allah Resulunu tərk eləmədilər. Çünkü onlar əslən Rəbbini tərk eləməmişdilər. Onlar əslən Allah Taala'nın adından yalanla aşmağı bacaran bir qövm, bir insanlar. Məgər Peygamber sallallahu aleyhi ve sellem adından yalanla aşmaq onlara çətin gələrdi. Təbii ki, xeyr. Ve həmçinin de İmam Buxari rahimehullah buyurur ki, əmr etmək sözü əgər orada olmasaydı, hədis tamamilə səhih olardı. Çünki hədisə rivayet edən ravilər siqalar, yəni sözü götürülən ravilər idi. Və həmçində Əbu Musa radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəldim və o əli ilə öz dilini də hətta misvaklayardı. Biz bilirik ki, misvak adətən İşləri vurmaq üçündür, işləri təmizləmək üçün. Amma hətta Peyğəmbər sallallahu aleyhi ve sellem hətta dilini və hətta ağzını üçün belə misvakla təmizləyərdi. Və dərsin əvvəlində qarışlar dediyim kimi, indiki dövrdə hər şey rahatdır. Amma Allah son vaxtında təmizlik çətin idi. Həqiqətən çətin idi. Hətta su tapmaq, hətta baxmayaraq ki, baxın, Allah Resulü nə deyərdi? Soyuq olanda təmim almağı, namazları əmr eləyərdi. O dövrdə istədiyin vaxtı soyuq hissisi olmurdu. Hava qış olanda, soyuq olanda müsəlmanlar təmim alırdılar, xəstələnməsinlər deyə. İndiki kim deyil. İndi artıq insan çimmək istəyəndə, yuyunmaq istəyəndə nə edir? Yayda da, qışda da isti və soyuq suyu var. Amma əvvəllər elə deyil, əvvəllər çətin idi. Və həmçinin də təmizliyi əvvəllər qorumaq çətin idi. Baxmayaraq ki, o vaxtçılar indikilərdən təmiz olsalardı. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem də nəinki dişlərinə, hətta misvakla ağzının özünü də belə təmizləyərdi. Və növbətə hədisdə isə və babın sonuncu hədisində isə Əbu Hüreyrə radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisini gətirir və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki oruç tutanın ağzından gələn qoxu, oruç tutanın ağzından gələn iyi qiyamət günü, yəni Allah Taala'nın qarşısında qiyamət günü miskdən, yəni ətirdən, duxudan da gözəl bir iyi olacaqdır və dəyərli olacaqdır. Qardaşlar, diqqət yetirdiysə Peyğəmbər sallallahu aleyhi ve sellem misvak vurmaq və misvak vurmağın vacibliyi haqqında olan Allah Resulundan bəzi hədisləri eşitdik. Bəs nəyə görə oruç tutanlar? Bəs nəyə görə oruç tutmaq? Çünki şəriət icazə verib oruç tutanı misvak vurmağa.
Ona görə mühəddislər hər hansısa bir babı başlayanda, yəni hədis əhli, hər hansısa bir babı başlayanda o baba uyğun hədislərin içində əlavə hədislər qoyarlar və əlavə hədislərin içində də o hədisləri tamamlayan faydalar qoyarlar. Əslən baxırsan burada indiyə qədər kesilən hədislərin içində Peyğəmbər s.ə.v. misvaqdan istifadə etməsi və təmizliyinə dair olan hədislər gəldiyi halda isə oruç tutanın ağzından gələn qoxunun bağlı olan hədisə gəldikdə isə səbəb ondan ibarət edir ki, oruç tutanlar da hətta misvaqdan istifadə edə bilərlər. Yəni Allah Rasulunun zamanında misvaqdan istifadə etmək o qədər mühim idi. Və əlavə bir fayda olaraq İmam Müslim rəhməhullah hədisə rivayət edib. Və əlavə fayda olaraq qardaşlar deyə bilərəm ki, bəzi alimlər misvaq barədə olan hədisləri aydınladarkən, misvaq barəsində olan hədisləri vurğulayarkən deyərdilər ki, indiki dövrümüzdə diş fırçalamaq, diş şotkası falan belə şeylər tatlı ona bəzəyir. Çünki əslən misvaqın istifadə olunmasından məqsəd nə idi? Təmizlik, birinci təmizlik idi. Çünki Allah Rasulu hədisin özündə az öncə vurğulanan və deyilən hədisin özünə diqqət yetirsəz, ağız üçün təmizlik və Allah üçün Allah qatında isə razılıqdır. Allah Taalanın qatındakı razılığını öncə müsəlmanın öz zahiri təmizliyindən danışıldı ora diqqət yetirdisə. Həmçinin bəzi alimlər deyirlər ki, və həmçinin də müasir dövrümüzdəki olan diş şotkası və s. ona bənzər şeylər ağzı yumaq üçün, təmizləmək üçün olan şeylər də hətta onun əvəzini verir. Çünki əvvəllər yox idi, ona görə də deyilmədi. Və baxmayaraq ki, əvvəllər çox az şeylər olduğu təqdirdə belə necə müsəlmanların Muhammed s.ə.v. ümmətinin təmizliyinə diqqət yetirilirdi. Və bu da onu göstərir ki, qardaşlar, Allah subhanahu wa ta'ala öz qullarına həmişə rəhm edib. İstər Allah Rasulunun sallallahu aleyhi ve sellem vaxtı olsun və istər ondan sonraki zamanlar olsun. Və alimlər də və bu dini öyrənənlər də və bu dinin əhli də həmişə Muhammed sallallahu aleyhi ve sellemin həyatını, Muhammed sallallahu aleyhi ve sellemin yolunu oxuyaraq onu insanlara bəyan etməklə həyatlarını keçiriblər. Bu bəyan edənlər də bizim üçün rahatsızlıqlar və bizim üçün asanlıqlar qoyublar. Bu asanlıqlardan da biridir. Əgər kiminsə misvaqdan istifadə edə bilmirsə, başqa şeylərlə öz təmizliyini qorusun və başqa şeylərlə öz təmizliyinə riayət eləsin. Çünki zahirdə olan əməllər dəvətdir, qardaşlar. Çünki zahirən, üzr istəyirəm, insan dəvət etmək istəyəndə, Allahın dininə çağırmaq istəyəndə insan ətrafdakılara qəlbini göstərə bilməz. Əsafdakıların sənin qəlbindən xəbər olmayacaq. Sən gecələr namaz qılansan ya yox. Sən Allah Taalanı çox zikirləyənsən, yoxsa az zikirləyən. Onlar onu bilməyəcəklər. Onlar sənin zahiri görünüşünə baxacaqlar. Və insanın zahiri görünüşündən də ağzının təmiz olması, cisminin, bədəninin təmiz olması. Ona görə müsəlman bunlara diqqət yetirməlidir. Hətta baxmayaraq kiçik əməllər olsa da, və baxmayaraq bədənə, hətta insanın özünə rahat gələn əməllər olsa da belə, orada Allah Taalanın razılığı varsa, müsəlman o şeylərdə hərisi olmalıdır. Və Allahdan istəyirəm ki, az da olsa işçi bizi faydalanmalı nəsin. Allah Taala bizi həm daxilimizlə, həm də xaricimizlə təmiz olan və təmizləndikcə təmizlənən və o üzərində də Allah Taalaya qovuşan qullarını eləsin. Allah Taala ölkəmizi qorusun, müsəlmanları qorusun. Əncün Allah bilir və subhanəkallahumma bihamdika əşhədu an la ilaha illa əntə əstəğfiruka allahumma və ətubu ilayk.